Salam, hər vaxtınız xeyir, dəyərli Kanal Olmuş İnternet televiziyasının izləyiciləri. Bugün biz bir pəncərə prinsip əsasında qrantların verilməsi mövzusunu müzakirə edəcəyik. Studiyamızda qonaqlarımız var, mən qonaqları təqdim etmək istəyirəm. Məndən solda əyləşən Açıq Hökumət Təşəbbüsü Hökumət Vətəndaş Cəmiyyəti Dialoq Platformasının koordinatoru hörmətli Əlməmməd Nuriyev və məndən sağda əyləşən hüquq müdafiəçisi hörmətli Mirvari Qəhrəmanlı. Hər ikinizi salamlayıram və təşəkkür edirik ki, gəlib müzakirələrdə iştirak edəcəksiniz. Əlməmməd müəllim, ilk sualım sizədir ki, bu bir pəncərə prinsip əsasında Azərbaycan ərazisində qrantların verilməsi ilə bağlı yaxın bir neçə gün əvvəl fərman imzalandı. Bu haqda ümumi fikirlərinizi almaq istəyirik. Təşəkkür edirəm dəvətə görə. 21 oktyabrda Azərbaycan Respublikası Prezidenti tərəfindən, xarici donorlar tərəfindən Azərbaycan Respublikası ərazisində qrantların verilməsi prosedurasında bir pəncərə prinsipinin tətbiqi ilə bağlı fərman imzalandı. Hər şeydən əvvəl ilk növbədə qeyd etməliyəm ki, bu fərmanın imzalanması hakimiyyətin ölkədə vətəndaş cəmiyyətinin inkişafında maraqlı olduğunu göstərdi və eyni zamanda bu istiqamətdə siyasi iradənin davamlı olduğunu nümayiş etdirdi. Bir, ilkin belə deyək, ən mühüm məsələ budur və eyni zamanda hakimiyyət həm də onda öz marağını bir daha ifadə etdi ki, bu fərmanı imzalanmanın, o həmçinin vətəndaş cəmiyyəti layihələrinin maliyyələşdirməsində xarici donorların da iştirakı üçün daha əlverişli şərait yaradılmasında vacib hesab edir. Çünki bilirsiniz ki, 2013-cü il, 2014-cü ildə qanunvericilikdə müəyyən dəyişikliklər baş vermişdi ki, burada hər şeydən əvvəl xarici donorlar tərəfindən qrantların verilməsi prosesinin müəyyən dərəcədə mürəkkəbləşdirdi. Çoxsaylı sənədlərin təqdim edilməsi və eyni zamanda filial və nümayəndəliklərinin yaradılması və s. Bunlar əlbəttə ki, bəzi xarici donorları, bir çox xarici donorları bu mürəkkəb proseduradan istifadə etməsində çəkindirdi. Amma əslində qanunvericilik dəyişikliklərin edilməsinin əsas məqsədi işdə o deyildi ki, xarici donorların Azərbaycana qrant verməsinin qarşısını alsın, müəyyən çətinlik olsun. Əslində məqsəd ondan ibarət idi ki, Azərbaycan vətəndaş cəmiyyəti institutlarının fəaliyyətində şəffaflıq, hesabatlıq daha da artsın. Çünki o zaman bir çox məlumatlar və eyni zamanda bir çox faktlar aşkara çıxdı ki, bəzi qeyri-hökumət təşkilatları Azərbaycanda fəaliyyət göstərərkən, Azərbaycan qeyri-hökumət təşkilatı, onlara yönələn qrantlardan sui-istifadə etmişlər. Belə ki, hesablarına daxil olan vəsaitləri öz şəxsi hesablarına, depozit hesablarına keçirmiş, nəticədə sahibkarlıq fəaliyyətinin subyektinə çevrilmişlər, dividend alırdılar və hətta o faktlar da var ki, təşkilatın hesabından öz şəxsi hesabına 37, bəzi hallarda 40-a yaxın şəxsi depozit hesabının açılması ilə bağlı faktlar vardı. Yəni, bu əlbəttə ki, müəyyən suallar yaradırdı. Eyni zamanda sualların başqa bir qismi ondan ibarətdir ki, bəzi hallarda donorlar yalnız müəyyən qeyri-hökumət təşkilatlarına mütəmadi olaraq qrantlar verirlər, çoxsaylı qrantlar verirlər, çox miqyaslı qrantlar verirlər. Bu, əlbəttə ki, müəyyən, belə deyək ki, narahatlığa gətirib çıxardırdı. Nəzərə alsaq ki, ümumiyyətlə, Azərbaycan həm də mürəkkəb regionda yerləşir. Bu mürəkkəb regionda yerləşdirilməsi işdə onun həm də suverenliyə olan təhdidlərin aradan qaldırılmasına, müdafiə olunması ilə bağlı zəruri tədbirlərin görülməsi zəruridir. Əgər o baxımdan da müəyyən qədər qrantların verilməsində və qeyri-hökumət təşkilatlarının fəaliyyəti ilə bağlı qanunvericiliyin təkmilləşdirilməsində dəyişikliklər oldu və bu məqsədə xidmət edir. Amma sonrakı praktika bir daha onu göstərdi ki, bu əlbəttə ki, müəyyən çətinliklər yaradır və bu baxımdan da 2016-2018-ci illə bağlı Açıq Hökumətin təşviqi ilə bağlı Milli Fəaliyyət Planının qəbul edilməsində orada vətəndaş cəmiyyəti ilə bağlı, mühitin daha da yaxşılaşması ilə bağlı tədbirlər salındı ora və bu tədbirlər sırasında da Azərbaycanda 9 sentyabr 2016-cı ildə Açıq Hökumətin təşviqi Hökumət Vətəndaş Cəmiyyəti Dialoq Platforması yaradıldı. Bu dialoq platforması açıq dialoq platformasıdır və vətəndaş cəmiyyətinin problemləri ən prioritetlərdən biridir bu dialoq platforması üçün. Təsadüfi deyil ki, 3 oktyabrda biz yenidən, bundan əvvəl də dəfələrlə müzakirələr olmuşdur, bu dialoq platformasının nümayəndələrindən ibarət tərkibdə, eyni zamanda beynəlxalq təşkilatların nümayəndələrindən ibarət tərkibdə, bir çox qeyri-hökumət təşkilatlarını buraya dəvət etmişdik, vətəndaş cəmiyyətinin problemlərini müzakirə etdik bir daha və orada çox təkliflər paketi hazırlandı və təkliflər paketi tərəfimizdən hökumətə təqdim olundu. Və hökumətə tədbirlər paketi təqdim olunandan sonra
müzakirələr genişlənməyə başladı. Bu müzakirələrdə mən şəxsən iştirak edirdim və əslində bizim təkliflər əsasında bu platform belə bir fərmanın meydana çıxmasının bizim təkliflərimizdə xüsusi rol olmuşdur. Amma biz bu fərmanı mühüm addım hesab edirik. Amma bu başlanğıcdır. Yeni qanunvericilik dəyişikliklər, digər qanunvericilik haqlarında dəyişikliklərin davam edəcəkdir. Çünki bu istiqamətdə müzakirələr gedir. O ki, qaldı bu fərmanın mahiyyəti, fəlsəfəsi nədir? İlk növbədə qeyd etməliyəm ki, birinci növbədə bilirsiniz ki, kommersiya hüquqi şəxslər vahid pəncərə prinsipini artıq neçə illərdə istifadə edir. Və bu prinsipin qeyri-hökumət təşkilatlarına şamil edilməsinin gətirilməsi bu fərmanda açıq şəkildə qoyulmuşdur. Yəni, bir pəncərə. Bu, yəni, eyni rejimdə artıq bütün hüquqi şəxslər eyni rejimdə qeydiyyat rejimi həll olunacaqdır bir pəncərə. Bir pəncərə digər tərəfdən. İlk növbədə, burada fərmanın mühüm cəhətlərindən biri də ondan ibarətdir ki, maliyyə məqsədə uyğunluğu ilə bağlı qrantların verilməsi zamanı təkcə əvvəlki qaydalarda 22 oktyabr 2015-ci il Nazirlər Kabinetinin qaydalarında olduğundan ibarətdir ki, yalnız donor müraciət edə bilərdi maliyyə iqtisadi əsaslandırması ilə bağlı. Amma indiki fərmanda əsas olaraq göstərilir ki, donordan yanaşı resipient, yəni başqa sözlə desək, qeyri-hökumət təşkilatlarda maliyyə iqtisadi əsaslandırma ilə bağlı müraciət edə bilərlər. Başqa bir məsələ ondan ibarətdir ki, artıq müraciət yalnız Ədliyyə Nazirliyinə olacaqdır. Maliyyə Nazirliyinə müraciət olmayacaqdır. Bu da yəni məkan baxımından daralmışdır. Başqa bir məsələ ondan bağlıdır ki, bilirsiniz ki, həmin qaydalarda, Nazirlər Kabinetinin qaydalarında çox mürəkkəb proseduralar nəzərdə tutmuşdur. Qrantların, daha doğrusu donorların qeydiyyatı ilə bağlı. Bu nədə ifadə olunurdu? Birinci növbədə onda ifadə olunur ki, hər müqavilə, qrant müqaviləsi üzrə o maliyyə iqtisadi əsaslandırmanı təqdim etməli idi və qeydiyyatdan keçməlidir. Bu bir. İkinci məsələ onunla bağlı idi ki, sənədlərin təsdiq edilməsi ilə bağlı apostil almalı idi, leqallaşdırılmalı idi. Bu da çox mürəkkəb məsələdir. Üçüncü ondan ibarət idi ki, əgər dövlət həmin sahəyə vəsait ayırırsa, onda həmin bunu əsas götürərək həmin maliyyə iqtisadi əsaslandırma, donor maliyyə iqtisadi əsaslandırmasının imtina edilə bilərdi. Bu üç. Başqa bir məsələ onunla ibarətdir ki, çox belə də ümumiyyətlə bu vəsaitin lazımlığı ilə bağlı, lazım olub-olmaması uyğunluğu ilə bağlı deməli, dövlət orqanına o səlahiyyəti verirdi ki, sən özün müəyyənləşdir, bu olar olmaz. Yəni, çoxsaylı ümumi yanaşma, həm çoxsaylı sənədlər tələb olunurdu ki, bu istər istəməz donorlarda müəyyən sual yaradırdı ki, nədən mən bu qədər sənədlər verməklə gedib qeydiyyatdan keçməliyim. Bu baxımdan, mən indi hesab edirəm ki, əslində bu həm də bütün bu sənədlərin məhdudlaşdırmasına gətirib çıxartacaq, çox sadələşdirilmiş variantda bu proseslər təqdim olacaq. İstənilən donor müraciət etməklə bu çox asan şəkildə qeydiyyatdan keçmək imkanı əldə ediləcəkdir. Bu da, digər tərəfdən bir məqamı da qeyd etmək istərdim. Ümid edirəm ki, Mirvari xanım mənə icazə verir bu məsələlərlə bağlı bir açıqlama. Biz Mirvari xanım da fikirlərini alaq, sonra sizə təzədən dönə bilərəm. Təzədən mənə cavab verdi. Buyur, desin Mirvari xanım. Mirvari xanım, sizin bu məsələ ilə bağlı fikirlərinizi alaq. Siz əlbəttə ki, Əl-Məhəmməd müəllimin fikirlərinə də münasibət bildirə bilərsiniz. Buyurun. Çox yaxşı, çox sağ olun ki, bunu müzakirəsində bir həm platforma üzvü olaraq, yəni ki, zəhmətimiz də olub hamımızın orada olaraq müzakirə. Çünki bilirsiniz ki, dövlətdə fəaliyyət göstərən televiziyaların çoxusu da orada da monopoliya var və müəyyən siyahlar mövcuddur və öz fikrimi demək hüququna məhrumsam. Və bu hüququ qazandığım üçün təşəkkür edirəm ki, çox olmasa internet TV vasitəsindən fikirlərimi insanlar ala biləcəklər. Əl-Məhəmməd bəyim birinci qayıtmaq istəyirəm ki, 14-cü ilə noyabrın 18-də ilə prezident sərəncamı verildi, hazırlanmış mürtəci qanun qüvvəyə mindi. Yəni ki, bu demək olar ki, vətəndaş cəmiyyətinin məhdudlaşdırdı fəaliyyətini tamamilə və çox bir dar çərçivəyə saldı. Və bu qanunla yalnız ya gərək məhdud məsuliyyətli cəmiyyət olardım, bu da qeyri-qanunudur ki, qrant həyata keçirəsən, bunu vasitə kimi istifadə eləsən, yaxud da ki, dövlət şurasından aldığın qrantlarla məhdudlaşır fəaliyyətin, özünüz də bilirsiniz ki, QHT-lərə dəstək şurasının o qədər imkanı yoxdur ki, müəyyən layihəyə lazım olan qədər
vəsait arasınlar. Bu da yenə də layihənin tam həyata keçirməməyinə, müəyyən nəticə hasil olmamasına müəyyənləşirdi. Və Əmumət bəyin qeyd elədiyi kimi biz platforma yaratdıq və bu platformaya qədər açıq hökumət təşəbbüsü ilə bağlı milli fəaliyyət planını hazırladı. Yəni ki, hamımız iştirak eləmişik orada. O, mənim kimi, o bir həmkarlarımın da əsas toxunacağı məsələdən biri qrant haqqında qanun dəyişikliyi eləməklə bağlı idi. Və bununla əlaqədə məhz mən razıyam ki, məhz, düz deyirlər ki, beynəlxalq təşkilatın təzyiqi onların fəaliyyətidir, onlar təzyiqləri özləri bilərlər, edirlər. Onların işidir, onların aldığı qrantın nəticəsidir. Amma bu yönümdə demək olar ki, həm işçi qrupunda, bilirsiniz ki, insan hüquqları ilə bağlı yazmış işçi qrupunda, həm də bu platformada dəfələrlə məsələ qaldırdı və bu biz milli fəaliyyət planını hazırladıq, hamımız bir yerdə. Və orada qeyd olunan kimi vətəndaş cəmiyyətinin vəziyyətini yaxşılaşdırmağı nə qədər hökumət üzərinə öhdəliklər götürüb. Yəqin ki, zaman-zaman da biz öhdəliyə yerinə monitoring qiymətləndirməsini aparacaq. Yəni ki, tək o öhdəliyindən deyil ki, bilmək olmaz ki, nə cür yerinə yetiriləcək bu öhdəlik. Doğrudan da yaxşılaşacaq vəziyyəti vətəndaş cəmiyyəti. Siz də hesab edirsiniz ki, Prezident sərəncamı ilə əlaqədar. Prezident sərəncamı ilə əlaqədar deyir ki, söhbət hansı əmri, sərəncamı, fərmanı hazırlamaqla deyil, onu nə cür yerinə yetirilməklə asılıdır. Açıq pəncərə sistemini tətbiq ediblər, çox yaxşı. Heç olmasa dokumentlə getməliyik Ədliyyə Nazirinə, sənədlərinə. Ədliyyə Nazirində ki, bilmirəm, bürokratçılıq olacaq, ya o birlərdə, qurumlarda, orada nə cür keçiriləcək? Hələ bu 17-ci ilin yanvarına kimi fəaliyyətlər hazırlanmalıdır. Prezident sərəncamına uyğun addımlar hazırlanmalıdır. Və məni orada ilkin görsənən Əl-Məmməd bəyin də dediyi bu donorun qeydiyyatdan keçməsidir. Nə qədər ki, donorun qeydiyyatdan keçmə məsələsi var, vətəndaş cəmiyyətinin qrantla əlaqədar, o prosedurlarla əlaqədar çətinliyə aradan qaldırılmayacaq. Yəni ki, mən belə anladım ki, Əl-Məmməd bəy izah eləyər, ki, bəlkə də mən düzgün yanaşma, amma ilk görünən oxunuşdan bundan aydın olur ki, ola bilər ki, ölkədəki səfirliklər, Avropa İttifaqı vətəndaş cəmiyyətinə qrant versinlər, yəqin ola bilər ki, o səlahiyyəti onlara verilsin. Bu da elə ki, göstərilməyib, çünki yanvar ayına kimi möhlət verilir. Nazirlər Kabinetinin üzərinə qoyulmuş öhdəliklər qüvvəsindən qanunlar mı? Nazirlər Kabineti əlahiddə sənəd hazırlayıb. Ədliyyə Nazirliyinin QHT-ləri yoxlaması, onları 6 aydan bir yoxlama, müəyyən prosedurlar var ağırlaşdırıcı. Onlar qaldırılıb mı? Onlarla da yola vermək olar. Ancaq nə qədər ki, xarici donorlar Ədliyyə Nazirliyinə qeydiyyatdan keçmədilər və onlar da bu layihənin iqtisadi cəhətdən səmərəliliyini ya uyğunluğuna sübut edən sənədlər təqdim etmə prosesi qalıbsa, bu problemin həlli deyil. Əl-Məmməd Hanım, biz bilirik ki, 2014-cü ildə səhvənimizə Azərbaycanda QHT-lərin xarici donorlardan maliyyələşməsi, qrantdan alınması qadağan olundu. Yanlışdır. Elə bir şey olmayıb. Davam edin, sualınız. Və indi nə baş verdi? İndi təzədən belə bir fərmanı... Birincisi, bəzən qanunvericiliyi interpretasiya edirlər, yanlış yerə yozurlar. Mən xarici donorların qrant verməsi heç bir halda qadağan edirmək, heç bir vaxt. Sadəcə olaraq, onların qeydiyyatı ilə bağlı proseduralar mürəkkəbləşmişdi. Bunun səbəblərini izah etdim, hansı zərurətdən irəli gəlmişdi onunla bağlı. Və bu da aşikardır ki, amma ya, doğrudan da bir sıra hallarda qrantlar təyinatına uyğun olaraq xərclənməmişdi və şəxsi maraqlar yönəlmişdi. Hətta bir sıra hallarda bəzi təşkilatlar vardı ki, humanitar təşkilat adı altında Azərbaycanda qeydiyyatdan keçmişdilər, tamam başqa bir fəaliyyətə yönəlmişdi. Hətta bəzi hallarda terrorizmin maliyyələşdirilməsinə qədər də vəsaitlərin yönəlməsi prosesi vardı. Bundan bağlı
ciddi faktlar var və bunu həmin qurumlarda sonradan bir çoxları həbs oldu, bəziləri bu xarici humanitar təşkilatlarla bağlı məsələdir. Buna görə bir mürəkkəbləşmişdi, yenə deyirəm ki, vəziyyət. Amma nə dəyişdi? O dəyişdi ki, hər şeydən əvvəl qanunvericiliyin bir praktikasına baxmaq lazımdır. Qanun qəbul ediləndən sonra hansı praktik nəticələr görür? Praktik təsirləri öyrənilməsi üçün hələ bu qanun qəbul edilən andan belə Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatı, Dövlət Dəstək Şurası yanında hüquq və monitorinq komissiyası yaradılmışdı. Və o qanunvericinin təsirlərini öyrəndi. Bu qanunvericilik hansı hallarda mane olur, hansı narahatlıqlara gətirib çıxardır. Çoxsaylı qeytilərlə təmaslar oldu, müzakirələr aparıldı. Və o zaman da bu təkliflər, bir hissəsi o zaman təkliflərin hazırlandı və təqdim olundu hökumətə. Daha sonra isə platforma yaradıldı. Platformada da biz geniş müzakirə etdik, hökumətə təqdim olundu və nəinki təqdim oldu, hətta o təkliflərin müzakirəsi birbaşa hökumətlə başlandı. Ki, nələr var? Bunun nəticəsi olaraq daha sürətli qərarların qəbul edilməsi vacib olan məsələ idi. Məhz icra hakimiyyətinin başçısı tərəfindən fərmanın imzalanması da bu məqsədə xidmət edir. Əgər qanunvericilikdə dəyişikliklərə başlasıldıydı, o uzun müddət vaxt tələb edəcəkdi. Bir. İkinci tərəfdən payızda qanunvericilik planı təsdiq olunub artıq parlamentdə. Bu da ora yeni daxil edilməsi, bu da əlavə bir yanaşmalar, əlavə müzakirələr, əlavə vaxta gətirir. Ona görə ən uğurlu bir yol seçildi ki, ilkin addımların atılması üçün xarici donorların bir pəncərə vasitəsindən Azərbaycana qrant verilməsi məsələsini təmin etmək. Burada Prezidentin fərmanı bu baxımdan, yəni icraçı sürətli, prosesin sürətli olması ilə bağlıdır. Nazirlər Kabineti 2 ay müddət vaxt verilib ki, bu təkliflər hazırlansın. Bu təklifləri Nazirlər Kabineti əlahiddə hazırlamayacaq. Nazirlər Kabineti də bu təklifləri hazırlayanda bizim platformanın təklifləri əsasında hazırlanacaq. Bizim platformanın nümayəndələri bu prosesdə iştirak edəcəklər. Yəni bu da o prosesin daha da sadələşdirilməsinə gətirəcək. Üçüncü məsələ ondan ibarətdir ki, burada elektron qaydada da qeydiyyat məsələsi var. Hətta oturub artısında bir ölkədə qeydiyyatdan keçmə məsələləri davam edəcəkdir. Yəni, bu baxımdan da geniş imkanlar vardır burada. Amma bu demək deyil ki, burada məsələ bitir. Biz əlbəttə ki, qanunvericiliklə bağlı dəyişikliklər təklifini hazırlamışıq və dəyişikliklər təklifini vermişik və bu istiqamətdə də davam edəcəkdir proses. O cümlədən qrant haqqında qanunda dəyişiklik. Nəinki qrant haqqında qanunda? Biz hesab edirik ki, eyni zamanda ictimai birliklər haqqında qanunda dəyişikliklər edilməlidir. Eyni zamanda reyestr haqqında qanunda dəyişikliklər edilməlidir. Və eyni zamanda digər qanun qüvvəli bəyaqları, hörmətli Mirvari xanım misal gətirdi, qeydlərin fəaliyyətinin öyrənilməsi ilə bağlı məsələlərlə əlaqədar qaydalar var. Ona da, ondan bağlı da bizim təkliflərimiz var. Bu məsələ, mən istəyirəm Mirvari xanımın fikrini alam. Mirvari xanım, siz də bildiyimizə görə böyük, uzun müddət xarici donorlardan qrantlar almışsınız, böyük layihələrə görə. Bəli. Amma son zamanlar bu baş vermir. Əl-Məhəmməd müəllim də deyir ki, yəni bunun qarşısını almaq üçün heç bir mane olmayıb. Ümumiyyətlə, mən elə demədim. Yəni siz biraz tərif eləməyin. Mən tamam başqa bir şey dedim. Mən siz dedim, deyirsiniz ki... Siz dediniz ki, qadağan olunub. Mən deyirəm, qadağan olunmayıb. Çünki siz heç bir normanı mənə gətirib göstərə bilməzsiniz ki, qadağan olunub. Mən deyirəm ki, mən deyirəm ki... Qanunla olunmasa da faktiki... Xeyr, yenə də yanlış var idi. Mümkünsüz idi. O proses prosesi mümkünsüz idi. Proses çox çətin idi, mürəkkəb idi. Axı, mən bunu hər zaman qırmızı çətinə qeyd edirəm. İndi mən aydınlaşdıraram da öz fikrimlə. Yəni ki, Əhməd bəy monitorinq qrupu haqqında dedi, həqiqətən elə bir qrup var idi və onlar doğrudan da aydınlaşdırırlar. O qanun tamamilə işləmədi. Bir misal göstərmək olmazdı ki, hansısa donor ümumiyyətlə istədi Azərbaycana qeydiyyata keçilməyə. Yəni ki... Yəni demək olarmı ki, süni şəkildə donorları uzaqlaşdırdılar da? Bu, sadəcə bu qanunu hazırlayanın elə bir ki, qeydlərə qarşı kinin nifrəti var idi. Bax, Məhəmməd bəy dedi ki, razıyam, çoxlu şeylər aşkar oldu yoxlamada, o QHD-nin öz məsuliyyəti. Nəyə görə, o QHD-yə görə mən zülüm çəkdim. Bu başqa məsələdir, tamam doğru deyirsən, biz burada ölçü biçmək lazımdır. Bir qrup QHD bundan suistifadə eləmişdi bu qanun imkanlarından. Amma eyni zamanda bu qanuna dəyişiklik ediləndə artıq çoxları, bununla bağlı qrantların almasında, xarici qrantların çatmasında əl çatanlıq məhdudlaşdı. Məsələn, eləsi var ki... Amma başqa bir variantlar meydana çıxdı. Siz deyin, mən deyəcəm. Eləsi var ki, məsəl üçün, tutaq ki, Almanyanın xarici işlər nazirini arsan. Har hansı xarici işlər? Məsəl üçün, mən Finlandiyanın xarici işlər nazirindən layihə almışam ekoloji problemlərinə əlaqədə.
Və təbii ki, onların qeydiyyatdan keçməsi çox çətindir. Məsəl üçün, Dünya Çörək adı belə bir təşkilat var. Ya da ki, Oxfam Azərbaycandan 3 il, 4 il bundan qabaq gediblər. Amma Dünya Çörək Almaniyanın təşkilatı çox iri, böyük təşkilatdır. Və 7 ildir ki, biz o təşkilatla işləyirik. Yenə də işləyə bilirsiniz? Deyəcəm. 7 ildir. Problemi mən qaldırandım ki, qeydiyyatla dedik, biz hazırlaşmırıq da. Və ayırdılar Azərbaycana ayrılan vəsaiti Qafqazda, Gürcüstan, Ermənistan. Amma onu qeyd edeyim ki, hansı ki, həmin donorun bizə verdiyi bir layihə var idi. Layihə təqdim olunmuşdu 2014-cü ilin iyul ayında. Biz onu qeydiyyatdan keçirdik. Ha, deyirəm. 2014-cü iyul ayında və həmin Ədliyyə Nazirinin, biraz da deyirəm ki, sənə kaprizlərdir, deyəsən, Azərbaycan dilindədir, vəziyyətdən, o qanundan, QHT-lərin düşdüyü vəziyyətdən istifadə edərək, donorla bizim aramızda bağlanmış qrant müqaviləsində o qədər dəyişikliklər, sağ olsun ki, eləyirdilər və apostolu elədi, o qədər süründürməçilik oldu. Axırda heç nə tapadılar, çalışdılar, qanuna qədər uzatdılar, yazdakı qanun qüvvəyə minib, ondan sonra qeydiyyatdan keçirmək oldu. Amma 2015-ci ilin oktyabrında həmin o monitoring qrupunda köməyinə və 2015-ci il oktyabrın 22-sində 1 il 7 ay geçişməni 3 illik layihə idi, 240 min avro idi. Görün, nə boydana adamlar əmək haqqı ilə təmin olmalı idi, nə boydan işlər görülməkdi. Tədqiqatlar, qiymətləndirmələr, əmək qanunvericiliyinə, tibbi sığorta haqqına qanunu ələvə və dəyişiklər təklif edirdi orada. 1 il 7 ay geçişdi, artıq biz o layihəni 2017-ci ilin iyun ayında sona çatdırmalıyıq. Bütün qalan vəsait qaytar olmalıdır donora. Görün, nə boydana ziyan deyildi, amma iş ondadır ki, onu uzadılması, onu təzəldə müraciət etməsi, əgər qanunda dəyişiklik olmasa, bu donorla biz işləyə bilməyəcək. Onda yəni, sualı belə qoyaq, sualı belə qoyaq. Yəni, bu qanunu hökumət nəzarət edir və hökumət qəbul edir, yəni təbii ki, Milli Məclisdə. Və belə, nə baş verdi ki, 2 il bundan əvvəl bu qadağalar var idi və donor, xarici donor bura gətirib burada qrant verə bilmirdi. Amma nə baş verdi ki, ölkədə sosial problem yarandı və yaxud da nə baş verdi ki, yenidən bu qanunu yəni, sadələşdirildi? Yəni, o donor təzəldən Azərbaycana gəlb qeydiyyətə düşməyəcək. Mən istəyim, bir daha bəyan edirəm. Bunun səbəblərini izah elədim. Nədən baş verdi qanuna dəyişiklik və indi nəyə görə bu proseslər? Mən bunu izah elədim. Onunla bağlı qanunun təsirlərini öyrəndik. Görək, bu qanun harada maniyyələr, bariyyələr yaradır. Bu bariyyələrin yaradılması nəticəsində nələrdən məhrum olur? Yəni, o qadağa qanunu həm də təcrübə xarakteri daşıyır da siz deyirsiniz. Onun monitoringini keçirdilər onlar. Onlar monitoringini qiymətləndirdilər. Ki, bu qanunun işləməmə səbəbi nə cür paralizə var edir? İstənilən, mən istəyirəm sizi qanunun qəbul edilmə, qanun yaradıcılıq fəlsəfəsi ilə bağlı istəyirəm ona danışam, yaxşı. Siz onu deyirsiniz. İstənilən qanun o zaman qanuna tələbat, ehtiyac meydana çıxır ki, ictimai münasibətlərdə boşluq var. Mən də sizə söyləyirəm ki, ictimai münasibətlərdə boşluq vardır. Terrorizmin maliyyələşdirməsinə yönəldi bir sıra qrant, qəbul edilən qrantlar. Bir sıra qrantlar yönəlirdi şəxsi sahibkarlıq fəaliyyətini həyata keçirməsi. Deyirəm yəni, ki, bir cinayətçilə görə ümumiyyətlə o boyda qanun dəyişməyə ehtiyac var idi? İcazə verin, deyim, davam edeyim sizin. Siz sualınızı verin, mən də onu da davam. Bir dənə deyildi, bu çox sayılı idi. Bir nəfər də olsaydı burada problem olmazdı. Çox sayılı, şəxsi hesabat, təşkilatın hesabına vəsait daxil olur, 100 minlərlə vəsait daxil olur. O 100 minlərlə vəsaiti sonra depozit hesablar açılır bankda. Siz bir dənə cəzə verin. Qanunu dəyişmədən bu adamları cəzalandırmaq və ya qeyri mümkündür. O başqa bir məsələdir, bir də mən onu deyəcəm. Və bu adam sonra şəxsi hesabına köçürdürdü o təşkilatdan vəsaiti və iki qat burada qazanırdı. Başa düşdünüzmü şəxsi? Buna görə də hər hansı bir vergilər vermirdi. Bir, və eyni zamanda bu bir nəfərlə bağlı deyildi. Burada bir çox təşkilatlarla bağlı idi. Bir sıra məsələlər tamamilə fərqli bir siz ümumiyyətlə qrantın məqsədlərinə uyğun olaraq ondan istifadə edilmirdi. Qrant verilirdi məqsəd ki, ta ki bu işləri görməlisin. Tamam başqa bir işlə məşğul oldular onlar, həmin şəxslər, bir qrup adam. Və bütün bunlar da hökumətdə suallar yaradırdı. Eyni zamanda bir donor həmişə eyni adamlara qrant verirdi, eyni təşkilatlara qrant verirdi. Sizcə bu şübhə yaratmaz? Sizin fikrinizcə, belə olanda hansı addımlar atmalı idi, qanun verici günü gəlirəm ona. Ona mən də buna görə də qanun verici
bu istiqamətdə addımlar attı. O başqa bir məsələdir ki, bütövlükdə bu qanunvericilikdə dəyişikliklər son məqsədə çatdı mı? Çatmadı burada. Bunun başqa bir variantı. Bəli, bu günləri məlum oldu ki, qanunvericilikdə dəyişikliklərin edilməsinə baxmayaraq, yenə də bir qrup qeyri-hökumət təşkilatı xaricdən maliyyələşir. Onlar gizli qrantlar alırlar, kölgə hesabatlar hazırlayırlar. Onlar kooperasiya ilə beynəlxalq qeyri-hökumət təşkilatlarına giriblər. Azərbaycana yönəlik milyonlarla qrantlar verilir, milyonlarla qrantlar, ölçünə milyonlarla qrantlar verilir. Amma o qrantlarla bağlı bir qədər də məlumat hökumətdə yoxdur, dövlətdə yoxdur. Çünki onlar qeyri-legal formadadır. Eyni zamanda qrant verən donorlar da bununla bağlı məlumatı açıqlamırlar. Bununla bağlı aydın şəkildə göstərildi dəfələrlə mətbuatda deyil. Məsələn, NET təşkilatı 2014-cü ildə 974 min dollar vəsait Azərbaycana yönəlik qrantlara verilib. Kimə verilib bu qrant? Necə olub? Bunun adlar yoxdur. Və beləliklə, eyni zamanda bir çoxları qrant alaraq onu çox asanlıqla Azərbaycana da gətirirlər. Hesabat vermirlər. Çünki donor, bu situasiyanın belə deyək, belə olması donorlara, donor bəzi donorlara da sərf eləyir. Çünki onlar özləri də həmin qeydlərlə, beynəlxalq və daxili qeydlərlə kooperasiyaya girirlər. Burada hətta bəzi hallarda o verilən vəsaitin özünün müxtəlif formada həmin donorlara qaytarılması prosesi olur. Bu söhbət gedir, burada korrupsiya sxemlərinin yaranmasının var. Nəysə, bütün bunlar əlbəttə ki, biz hesab etdik ki, bu doğru deyil variant ki, ən yaxşı ondan ibarətdir ki, biz qeyri-hökumət təşkilatları bu şərait daha da yaxşılaşsın, mühit yaxşılaşsın, qanunvericiyə dəyişikliklər baş versin, qanunvericiyə dəyişikliklər baş versin ki, həmin qrantlar, Azərbaycana yönələn qrantlar Azərbaycana gəlsin, legal olaraq qeydiyyatdan keçsiniz. Bu zaman isə əlbəttə ki, onun hara xərclənməsi, necə xərclənməsi ilə bağlı həm cəmiyyətdə yetərli informasiya olacaqdır, həm dövlət orqanlarında olacaqdır, həm də qeydlərin öz, həmin hansı qeydləri verir ki, onun üzvlərində də ətraflı məlumat olacaqdır. Bax, bununla bağlı da bizim əslində məqsədimiz həm də budur. Digər tərəfdən isə bu eyni zamanda, bir dəqiqə, mən onu axıra qədər deyim. Söhbət həm də ondan gedir ki, Azərbaycana yönəlik böyük kampaniyalar var, çirkli kampaniyalar aparılırdı. Əslində böyük, bir çox qeyri-hökumət təşkilatları var ki, beynəlxalq. Onlar Azərbaycanda hətta bu qrant haqqında qanuna, digər qanunvericiyə edilən dəyişikliklər, onlar hər zaman mənfi yanaşmanı tətbiq etməyə davam etdirirlər. Nəyə görə edirlər? Çünki əgər bu qanunvericilikdə proseslər davamlı olacaqsa, həmin bəzi qeyri-hökumət təşkilatları, beynəlxalq qeyri-hökumət təşkilatları, onların Azərbaycanda olan tərəfdaşları, dırnaq içərisində tərəfdaşları bu qrantlardan leqal yoldan almaqda məhrum, qeyri-leqal yoldan almaqda məhrum olacaq. Və o qrantlar istər-istəməz Azərbaycana gələcək qeyri-hökumət təşkilatlarına və bu buna görə də onlar müqavimət göstərir ki, qanunverici dəyişikliklər baş verməsin. Çünki onlar böyük mənbələrdən, belə deyək, gəlir mənbələrdən məhrum olurlar. Çünki bu zaman əgər qanunvericilikdə dəyişikliklər bu sürətlə davam edəcəksə, donorlar da artıq deyəcək ki, bilirsiniz nə var? Azərbaycanın normal qrantların verməsinin var, hər cür imkanlar var. Mən nədən sizə verməliyəm? Kim nədən mən adımı elan eləməliyəm? Kim günahkardır qardaş? Siz bu məsələ fikir edin. Azərbaycan deyirəm ki, burada hökuməti. Deməli, nəyə deyirəm? Azərbaycan hökuməti günahkardır, özü 100% günahkardır. Həmin korrupsiyanın yararı, onlar çox yaxşı bilirdilər ki, insanı korrupsiya nədən bilə gəl, ən çox məşğul olan adamsan da, korrupsiyanın yox, korrupsiya qarşı mübarizə. Yox, korrupsiya qarşı mübarizə. Bilirsən ki, nə cür qanun da olsa, nə cür qanun sərtləşdikcə insanlar başqa bir yol axtarırlar ki, o qanunun yan keçsinlər. Və Azərbaycan hökuməti də yaxşı bilirdi ki, hər halda QHT-lərin bu məhdudiyyət qoyulanda onlara da qıraqdan, kənardan kömək eləyəcəklər və vergidən də yayınacaqlar, sosial ödənişlərdən də. Qrant da məbləğ bir nəfərə çatacaq, ona alana. Təşkilatın üzvləri də almayacaqlar, onu görməyəcəklər. Şəffaflıq olmayacaq. Şəffaflıq da olmayacaq özdəki. Necə olmur indi bir xaricdən gələn qrantlar? Azərbaycan hökumətin günahı özü ondadır və əgər qanunda dəyişiklik olmasa, Əlmən Məhd bəy, biz deyən kimi o qeydiyyat məsələsini götürməsə, qardaş, Allaha and olsun, mən sənə deyirəm, elə nətəri alırdılarsa, elə də götürəcəklər, yəni ki, xaricdən gizli yollarla qrantı da alacaqlar, vergidən də yanına, çünki özünü iri donorlar, özünü örməti olan, Azərbaycana gəlib qeydiyyatdan keçməyəcəklər, bir mənalı, qoy qutarım oğlum, bir mənalı keçməyəcəklər. İkinci, o şeylə əlaqədər mən demək istəyirdim ki, nətər olur bir qurum eyni təşkilata verir. Mən bayaqlam qeyd elədim ki, 7 ildir dünya çörək təşkilatını almışam. Ona görə ki, mənə audit yoxlayır təşkilatımızı, bütün vəsaitlərimin saflığını yoxlayır və o da çalışır ki, pulunu
korrupsiyadan uzaq, şəffaf təşkilata versin. Onu da sənə əmin edirəm, adını çəkməyəcəm. Həmin təşkilat özü 1-2 nəfəri qara siyahıya salıb ona vermir. O özü müşahidə elədi ki, həmin təşkilatlar korrupsiya meyillidir, qeyri-şəffaflar. Yəni ki, donorların eyni təşkilatda verməsi özlərinin vəsaitinin çoxsunda müdafiəsinə məşğuldur. Var, bəli, çirkli donorlar da var, onu da bilirəm. O da ola bilər, çünki Azərbaycanda təbii ki, demokratiya inkişaf üçün çalışanlar da var və Azərbaycanda öz siyasətlərini keçirdib özlərinə uyğun siyasət yürütməyə də istəyənlər var. Bunun da çoxsunu siyasi partiyalarla, məmurla da eləyirlər, QHT ilə də eləyirlər, QHT ilə adın çıxmaqla deyir ki, xarici donor, həm də ki, müvafiq qurumlara da verirlər. Yəni, öz maraqlarını Azərbaycan öz maraqları üçün bir vasitədir qeyd edir. Vasitədir. Təhqiqli hökumət təşkilatları deyil. Varxan, siz tamam doğru deyirsiniz. Söhbət təhqiqli hökumət təşkilatı, korrupsiya hər yerdə var, hər cür səviyyədə var. Amma sadəcə olaraq, biz qeyri hökumət təşkilatları bir missiyamız var. O misiyondan ibarətdir ki, ictimai nəzarətin həyata keçirilməsi. Şəffaf hesabatlıq. Biz başqalarından hesabatlıq tələb edirik, şəffaflıq tələb edirik. Biz başqalarını ciddi sürətdə tənqid edirik, problemləri qaldırırıq. Onda belə olan halda biz dürüst olmalıyıq. Biz şəffaf olmalıyıq. Biz hesabatlı olmalıyıq. Ona görə biz o hökumətlə münaqişə yaranında nə meydana çıxır? Bu məsələlərə başlayırlar. O xarici donorlardan qrantların alınması üçün qadağaların sərtləşdirilməsi, hökumət hansı marağından o qadağaları sərtləşdirirdi? Ha, bayaqda mən nə danışırdım bəs? Siz onda diqqətən qulaq asmırsınız mənə. Ancaq öz suallarınız barədə düşünürsünüz. Mən üzr istəyirəm. Mən bunu təzədən qayıtmaq istəmirəm bu suallara. Siz orada mənim suallarımda bunun cavabı var. Mən dedim ki, nədir burada? Mən axı sizə dəfələrlə dedim, terrorla bağlı məsələ var, şəxsi hesabla, şəxsi maraqlar. Siz dediniz ki, terrorla bağlı, sonra deyirsiniz ki, təzədən terrorla bağlı qadağalarda da terror işləri artır, ona görə biz təzədən yeni pəncərə sisteminə keçirik. İndi bilirsiniz, buna yenə başa düşmədim. Sizin sualı, xahiş edirəm, ona diqqətlə baxarsınız, mən sizə biraz başqa cür formada danışırım, məsələlərlə bağlı. Söhbət ondan gedir ki, bu günləri biz mövcud qanunverici dəyişiklikdə ediləndən sonra mövcud vəziyyətin ciddi təhlilini qoyduq. Siz xahiş edirəm biraz səbirli olun. Ciddi təhlil. Yox, mən başa düşürəm. Siz mənə cavab verin. Yox, xahiş edirəm siz. Mən səbirliyəm, siz səbirsiniz. Mirvari xanım, siz səbirsiniz. Mirvari xanım, sonra belə qoyar. Nə baş verir ki, biz dedik ki, qrantların alınması üçün hökumət qadağaları sərtləşdirib. Bunu hökumət sərtləşdirib, Azərbaycan hökuməti sərtləşdirib. Sərtləşdirdi. İndi məqsəd də bu olur ki, terrorizmin qarşısını alınsın. Xeyr, mən sizə deyim. Korrupsiyanın şəffaf. Yenidən nə baş verdi? Bunu yüngülləşdirdi. Hələ baş verib qutarmayın. Bilirsiniz nə baş verdi? İndi yenidən o baş verdi. Qoy Mirvari xanım cavab versin. Mirvari xanım mənə elə gəlir ki, biz elə eyni fikirdəyik bu məsələdə. Yenidən baş verməyib. Hələ ki, bu... Siz mənim fikrimi istəmirsiniz. Yox, işləyirik. Estağfurullah. Sən mənə çox deyilsən, mənə imkan verir. Mən bu prosesin də o qədər içindəyəm ki, hər şey məndə tam mənzərə var. Sən içindəsən, mən qıraqdan baxıram. Yox, Mirvari xanımın biraz ək fikir var. Ona görə hökumətin marağını biz indi biləcəyik. Hökumətin marağını yanvar ayında biləcəyik ki, hökumət nə dərəcədə maraqlıdır ki, vətəndaş cəmiyyəti inkişaf eləsin, işləsin. Əhməd bəylə çox fikirlərinə razıyam. Bilirəm ki, qeydələrin içərisində nə hadisələr baş verir. Biz özümüz onların qurbanında olmuşuq. Amma genə deyirəm ki, yanvarın qabağında, əvvəlində biləcəyik ki, hökumətin nə marağındadır. Bax, onda cavab verəcəyik ki, nə marağında idi, nə marağında idi. Marağında idi ki, korrupsiyanın, terrorun hamısını qarşısını alsın ki, şübhə var idi ki, hökumətdə bu hadisələri bəzi qeyri-hökumət təşkilatlarına eləyirdilər. Qanunu dəyişdi, gördü ki, o qanun yerimədi. Qanuna əlavə verdi. İndi yanvarın əvvəlində baxacaq ki, yeridi, yerimədi. Əgər doğrudan da genə də o dediyim bir bənd, Əl-Məmməd bəyin ürəyində məndən razıdır, 100%. Əgər xarici donorların Azərbaycanda o istəyir açıq bir pəncərə olsun, istəyir açıq bir pəncərə olsun, qeydiyyatı keçirilməsi tələb olunsa, genə də böyük problemlər qalacaq. Siz razı fikirdən? Yox, mən o qədər razı deyiləm, bölüşmürəm tam olaraq. Nəyə görə bölüşmürəm? Söhbət ondan gedir ki, əlbəttə ki, bilirsiniz, indi bəzən hallarda məlumat olmamaq əlbəttə ki, müəyyən problem yaradır. İndi çoxsaylı donorlar var ki, qeydiyyatdan keçmək istəyirlər. Sadəcə o proseduralar çətindir, onu istəmirlər. Eyni zamanda təbii ki, təkcə bu olmayacaqdır. Qanunvericilikdə dəyişikliklər, daha doğrusu, bu istiqamətdə təkcə dövlət indiyə qədər çoxsaylı addımlar atmağa başlayıb. 2015-ci ildən başlayaraq
nə qədər şəxslərlə bağlı, nə qədər şəxslərə qrant verildi, qrantları qeydiyyatdan keçdi. Siz də bilirsiniz nə qədərdir müqyas. 2 milyon dollara bərabər qrant vəsaitləri qeydiyyatdan keçib. Bu qanun qəbul ediləndən sonra, biləsiniz. Köhnə, bunu ikinci tərəfdən, çox sayılı insanlar, bu hətta bizim müraciətlərimiz əsasında, vətəndaş kimi hüquq müdafiəçilə müraciətlərindən həbsdən azad oldular. Hətta baxmayaraq ki, əməllərin bilə qulaq asında bir əməllərində baxmayaraq ki, məhkəmə qaydasında hər halda sübut olunurdu ki, cinayət ediliblər. Biz buna məhkəmə qaydası etmirik. Biz bununla bağlı məsələyə toxunmuruq öz bu üçüncü tərəfdən qeydlər qeydiyyata alınır. Hökumət həm də ciddi praktik addımlar atmağa başlayıb. Genişlənir bu istiqamda. Yəni hökumətin bununla bağlı davamlı iradəsi hər tərəfdə davam etməkdədir. Hər yəni həm qanunvericiliklə bağlı məsələ, həm praktik addımlarla bağlı banklarda problem var idi. Mirvari xanım da bilər bu problemi. Ayrı-ayrı banklar qeyri-hökumət təşkilatlarını xidmət göstərməklə bağlı çox böyük vəsaitlər. Deyirlər 100 manat ayda verir. Onda belə çıxır ki, Azərbaycanda hüquq mühafizə sistemi işləmirdi. 1000. Siz yenə də siz heç bilirsiniz ki, nə danışırsınız. Hüquq mühafizə sistemi cinayətə qarşı şey eləyir. Siz dediklərin hamısı cinayət elementləri var, Əlməmə. Xeyr, mən dediklərimdə cinayət hadisəsi yoxdur. Mənim dediklərim bir qismi tamam başqa bir şeydir. Söhbət gedir ki, inzibati bariyerlərdən söhbət gedir. Söhbət gedir bürokratiyanı genişləndirməsi. Banklara biz onu deyə bilmərik ki, sən müştəriyə xidmət göstərəndə bu mütləq 2 manat eləməlisən və yaxud 10 manat. Bu banklar özüdür, bu özəl sektordur. Ona görə prinsipləri diqqətlə öyrənmək lazımdır. Amma bəzi banklar bu prinsiplərdən sui-istifadə edərək bəziləri xidmətə görə 100 manat. Mən bir sual verim də sənə. Və bu günləri bizim vaxtımız azdır. Siz deyirsiniz, onda vaxtınız azdır, onda niyə çağırırsınız bizi? Niyə bu sualları qoyursunuz? Çünki suallara cavab vermək istəmirsiniz. Yaxşı, fikrinizi tamamlayın. Sonra da bir istəmirsiniz, bilirsiniz. Xahiş edirəm, fikrinizi tamamlayın. Ciddi yanaşma, sizi tamamlayın. Mən o banklara... Biz vaxtı bölsək, siz daha çox danışırsınız, üzr istəyirəm. Mən çox danışıram ki, Mirvari xanıma danışma hüququnu tanıyalım. Mənim bir qədər məlumatlarım çoxdur, ona görə demir. Mən Mirvari xanım, təbii ki, bu proseslərin içində bərabər işləyirik burada. Buna görə özü kömək eləyir mənə çox danışmağıma. Onun sualları var. Yox, bir dənə sual. Sual verir. Bir sualıma cavab verir. Əl-Məmməd bəy, səndən istəyirəm də cavab verir. Buyurun, buyurun. Söyrə məsələn. Bax, dedin ki, bəzi donorların marağı var ki, Azərbaycana qeydiyyatdan keçirmir. Bəli. Bu iki ildə o donorun biri niyə qeydiyyatdan keçmək istəmədi? Deyirəm axı, bir çox donorların marağı, mən Azərbaycan dilində, türkün ana dilində deyirəm ki, bir çox donorlar Azərbaycana qeydiyyatdan. Mən də elə eyni cavabı verirəm, siz də eyni dildə danışırsınız. Bir çox donorlar qeydiyyatdan keçmək istəyirdi. Amma mürəkkəbdir prosedura. Amma indiki halda fərmandan sonra bu proseduralar sadələşəcək. Ona görə hazırdırlar. Sadəcə o qədər sənədləri kim verir? Mən düşünürəm. İkinci tərəfdən, sadəcə bu proses davamlı bir prosesdir. Və o başqa məsələ. Davamlı, mən dəfələrlə deyirəm, bu bundan qutarmı? Növbəti qanunvericiliyə dəyişiklər, normativ aktlarda dəyişiklər. Üçüncü tərəfdən, mən yenə də bəyan edirəm sizlərə, bir çox donorlarla fərqli qaydada münasibətlər nizama salınacaq. Memorandum imzalanmaq yolu ilə nizama salınması gözlənir. Azərbaycanda böyük donorlarla bağlı, məsələlərlə bağlı. Bu istiqamətdə müzakirələr gedir. Bu müzakirələr mərhələsindədir. Və müzakirələr mərhələsində olduğu üçün mən adları sadalamaq istəmirəm ki, kimlə hansı müzakirələr gedir. Və beynəlxalq təşkilatlar da, beynəlxalq qurumlar da bunu çox yaxşı bilirlər. Bu proses gedir. Və siz özünüz görürsünüz ki, son günlər lap axırıncı neçə indiyə qədər 27 qrant müqaviləsi qeydiyyatdan keçib. Qanuna qədər olan. Bəli, qanuna qədər. Qanundan sonra kim müqavilə imzalayıb? Deyin müqavilənizi göstərin. Bir dənə müqavilənizi göstərin. O qanunla müqavilə imzalamaq olar. İkinci tərəfdən mən başqa bir şey deyim. Bu günləri xidməti müqavilə ilə milyonlarla vəsait alıblar. O düzdür. Qeyri-hökumət təşkilatları. Mən deyir, qeyri-hökumət təşkilatların sahibləri bizə dedi. Qeyri-hökumət təşkilatların rəhbərləri MMC yaradıblar. Məhdud məsələ, onun vasitəsində çox böyük vəsaitlər əldə ediblər. Xidməti müqavilə imzalamaq mağdur. Axı bu düz deyil, Əl-Məmməd bəy. Düz deyil. Olmaz axı bunu. Siz deyirsiniz, düz deyil. Bu qanunverici buna imkan verir. Qanunverici bununla bağlı bu hüquqları tanıyır. Mən deməli başqa yol yaratıram. Yox, bu onlar qanunu pozmurlar. Var burada. Amma yəni demək istəyirəm, amma biz nə istəyirik? Biz onu istəyirik ki, qeydlərlə bağlı qanunverici mühiti daha da yaxşılaşdırsın. Ümumiyyətlə mühit daha da təkmilləşsin. Və bununla bağlı da konkret təkliflərlə çıxış edirik. Konkret təkliflər yox, eyni zamanda təkliflərin realizasiya ilə bağlı da imkanlara malikik ki, çünki hökumətlə vətəndaş cəmiyyəti arasında dialoq gedir və dialoqun nəticəsi olaraq fərman, digər sonra qaydalar, çox praktik və yaxud sadaladığı banklarla bağlı. Banklara bugün göstəriş verilib ki, kommersiya təşkilatlarına hansı xidməti göstərirsə, neçə göstərirsə banklar da olsun. İki bank idi bu prosesdə iştirak edən. Unibanklə
bir də Respublika Bankı. Çox böyük əsr, deyirdim 300 manat. Aynı 1 manat. Və bunları artıq bu maliyyə pazarlarının nəzarət palatası ilə bağlı bizim müzakirələrimiz oldu. Onlar bununla bağlıdır. Çünki hər şeyin həlli qanunverici qaydasında olmalıdır. Bu və bu yolu, bu proseduru alır. Bəzi hallarda biraz uzun çəkir bu prosedur, amma bu proseduralardan hər yerdə vaxtımız sona çatır. Mən istəyirəm və mən əminəm ki, Azərbaycanda vətəndaş cəmiyyətinin inkişafı ilə bağlı yaranan bu atılan addım, bu prezident fərmanı mühüm bir addımdır və bu addımlar davamlı olacaqdır və biz birlikdə Mirvari xanımla birlikdə eyni zamanda Azərbaycanı istəyən, sevən, Azərbaycanın da rifah arzulayan, davamlı inkişafı arzulayan hər bir qeyri-hökumət təşkilatı vətəndaş cəmiyyətinə bu yolu gedəcəyik. Sona qədər də uğurlu nəticələr əldə edəcəyik inşallah. Mirvari xanım, çox sonda belə bir sual vermək istəyirəm. Biz bilirik ki, son dövrlər Azərbaycan hökuməti ilə beynəlxalq təşkilatların və xüsusən Qərbin biraz yəni narazılıqları var. Bu fərmanı Azərbaycan hökumətinin hər hansı bir islahat aparacağı kimi yəni göstərmək olar mı, dəyərləndirmək olar mı? Mən özüm də ondan bağlı münasibətimi bildirmişəm. Atılan hər addıma qiymət vermək lazımdır. Atılan hər addımı belə vurub əlaqələri kəsmək olmaz. Və beynəlxalq təşkilatlar da düşünməsinlər ki, Azərbaycan hökuməti məhz onların tələbinə uyğun olsun. Məsəl üçün, bircə kəlmə desəm, vaxta uyğun olur. Rusiya EIT-nin üzvü deyilir. Amma orada beynəlxalq kreditlər mövcuddur. Yəni, onlar da kredit ala bilirlər. Kitay edici deyil. Və bu yönümdən ki, Azərbaycana kredit verilməyəcək, olmayacaq, o boş sözdür. Sadəcə o lazımdır ki, Azərbaycana güclü vətəndaş cəmiyyəti olmalıdır. Azərbaycanın qrantlar sadələşdirmək, qrant haqqında qanun sadələşdirməlidir. Və Azərbaycan hökuməti çalışmalıdır ki, o beynəlxalq təşkilatların təpkisindən, Azərbaycan imicinə xələl gətirəcək addımların əvəzinə Azərbaycanın güclü vətəndaş cəmiyyəti olsun. Harada güclü vətəndaş cəmiyyəti var, orada demokratiya var. Kongres orada fərman, imic var. Həmin fərmanı islahatın birinci addımı kimi qəbul edirəm. İlkin addımı kimi. Yəni hər hansı bir təzyiqin nəticəsində hökumətə təzyiq deyil. Azərbaycan mən onu təzyiq adlandırmayacağam çünki onun özümüzün çəkdiyi zəhməti yerə vurmaqlı kim olar? Yəni, siz də vətəndaş cəmiyyəti olaraq? Vətəndaş cəmiyyəti olaraq burada kifayət qədər ölkə daxilində işləmişik. Bu qeyd olunmalıdır. Mən sizə bir daha belə deyim, bunu rəsmi bəyanat kimi də qəbul edə bilərsiniz. İstər iqtisadi sahədə aparılan islahatlar, istər siyasi sahədə aparılan islahatlar, istər vətəndaş cəmiyyəti ilə bağlı islahatlar yalnız Azərbaycan xalqının maraqları və mənafelərinə xidmət edən islahatlar. Kiminsə göstərişi ilə ola bilməz bu islahatlar. Biz necə olar? Siz bir dənə zəhmət olsa Google-da axtarış verin, görün ki, QYT qanunvericiliyin təkmilləşdirilməsi ilə bağlı bizim nə qədər müsahibələrimiz olub. Yüz minlərlə bizim fikirlərimiz olub. Yüz mindən artıq tapa bilərsiniz. Nə tər oldu ki, bunu nəzərə almırsa, hansısa bir qeyri-hökumət təşkilatı, beynəlxalq, nəsə bir şey pıçıldayırsa, deyirsiniz ki, bunu Azərbaycan hökumətinə təzyiqdir. Azərbaycan hökumətinə təzyiq etmək keçmədi. O usul yaramadı, bilirsiniz. Siz onu gördünüz. Siyahilər çıxırdı, olmadı. Nə oldu? Azərbaycan vətəndaş cəmiyyəti nin təşəbbüsləri nəticəsində amma ağır iddiamların həbs olunanlar azad kim, olundu. Kim azad elədi onu? Kim azad elədi Azərbaycan onu? Hükmətli. Nə qədər qışqırırdılar, azad eləyən var idi mı onları? Hər halda buraxıldılar. Siz, mən ümumiyyətlə, çox işləyirik. Bilirsiniz, hər halda. Bəzi hallarda mən sizi bizim də, hətta sizin burada fəaliyyətiniz göstərməyiniz də, burada göstərməyiniz fəaliyyətiniz də, bu da yenə Azərbaycan hökuməti, Azərbaycan vətəndaşı, Azərbaycan cəmiyyətinin fəaliyyətidir. Bunu xarici deyirsə burada belə fəaliyyət göstərir. Xeyr, demirlər, görürsünüzmü? Bax gəlirəm sizə. Onda nə istəyirsiniz? Bəlkə sizə mane olan var burada. Bu fəaliyyətinizə var mı fəaliyyətinizə mane olan? Xeyr. Onda görürsünüz, yoxdur. İkinci. Mən sənə fəaliyyət deyirəm. Sadəcə sualım. Mən demək istəyirəm ki, qardaş, islahatlar bu ölkə lazımdır. İslahatlar mənim vətəndaşıma lazımdır. İslahatlar mənə lazımdır, sənə lazımdır. Bu islahatlar bizim üçün aparılır. Biz bu islahatların həm də təkanverici qüvvəsi. Hansısa qurumlar nəsə söylədi, nəyi nədir? Əlbəttə ki, Azərbaycan qloballaşma şəraitində yaşayır. Beynəlxalq birliyin üzvüdür. Şübhəsiz ki, müxtəlif müsbət təcrübələri gətirilməlidir, öyrənilməlidir. Burada heç bir şey yoxdur. Amma sadəcə olaraq, siz deyəndə ki, təzyiqlə olur, siz onu da bilirsiniz ki, əgər bir baxın son illərdəki tarixə, görün hansı təzyiq ediləndə nə addım atıldı, atılır mı? O yerdəki vətəndaş cəmiyyəti başlayır fikrini söyləməyə və o nəzərə alınır. Və yaxud biznes, öz biznes dedi. Ki, hansı məsələlər var, hansı maneələr var. Ona görə iqtisadi islahatlar davam edir. Eyni zamanda dövlət qurumları da əlbəttə ki, başa düşür ki, hazırki şəraiti necə işləmək lazımdır. Ona görə də mən düşünürəm ki, islahatların fəlsəfəsini, islahatların başlanğıcını və davam etməsini kimlərləsə, hansısa xarici qüvvələrlə bağlamaq çox yanlış bir yanaşmadır və heç bir nə hüquqi əsası var,
nə ciddi faktoloji əsası var, nə də belə deyək ki, hadisələrin sürəti, tempi və baş verən hadisələr bunu sübut edən digər dəlillər. Təşəkkür edirik. Biz qonaqlarımıza bir daha təşəkkür edirik ki, bizlə gəlib müzakirə etdilər. Əziz və dəyərli izləyicilər, biz bu günləri bir pəncərə prinsip əsasında qrantların verilməsi ilə bağlı fərmana müzakirə etdik. Ümid edirik ki, bu fərman Azərbaycan cəmiyyəti üçün, xüsusən vətəndaş cəmiyyəti üçün xeyirli olacaq. Mən qonaqları sonda bir daha təqdim etmək istəyirəm. Məndə sağda əyləşən çox hörmətli Mirvari Qəhrəmanlı hüquq müdafiəçisi və məndən solda əyləşən çox hörmət etdiyimiz hörmətli Əlməmməd Nuriyev, Açıq Hökumət Təşəbbüsü, Hökumət Vətəndaş Cəmiyyəti Dialoq Platformasının koordinatoru. Çox sağ olun. Sağ olun.